Qafqaz qədər mühtəşəm, Qafqaz Awards. Biz Qəbələ televiziyası olaraq bu mükafatı yalnız zirvələr fəth edən mahirlər üçün təsis etdik. Onlar iyulun 30-unda saat 19:00-da Qəbələ şəhərində yerləşən Qafqaz Riverside Oteldə toplaşacaqlar. Ölkənin ən məşhur ulduzlarının parlayacağı qala gecəsində günəşli bir səhər açılacaq. Burada heç kim kölgədə qalmayacaq. Hər kəs qazanacaq. İtirəcəyiniz isə yalnız yorğunluq olacaq. Ləziz yeməklərin olduğu zəngin ziyafət masası və tanınmış müğənnilərin repertuarı onu elə etdirəcək ki, heç fələkdə tapa bilməyəcək. Qafqaz Awards. Uğurun qazancı, üstünlüyün uğuru. Bu möhtəşəm qala gecəsinə bilet almaq istəyən hər kəs Qəbələ televiziyasına müraciət edə bilər. Əlaqə üçün telefon 099 399 0036.